Qubada hamilə qadın körpəsi ilə həyatını itirib. 41 yaşlı Xaçmaz şəhər sakini Pərzad Qasımova təcili tibbi yardım avtomobili ilə Quba rayon mərkəzi xəstəxanasına çatdırılıb. Qadın xəstəxananın nəzdində olan Quba regional perinatal mərkəzinə yerləşdirilib və ona həkim heyəti tərəfindən ilkin tibbi yardım göstərilib. Amma olunan bütün tibbi yardıma baxmayaraq nə ananı, nə də körpəsini həyatda saxlamaq mümkün olmayıb. Xəstə mərkəzimizdə yerləşdirilmişdir və tibbi heyət tərəfindən müdaxilə olunmuşdur və aşkarlanmışdır ki, xəstədə uşaqlıq üzərində olan çapığın cırılması, hemoragik şok, qarın boşluğunda olan ölü döl. 3 gün əvvəl ona deyilmişdi ki, xəstənin yaxınlar tərəfindən də bu etiraf olunur ki, həkimlər demişdilər ki, get yat xəstəxanada, amma o evdə uşaqları var deyə gəlməməyi üstün vermişdir. Son məqamda gəlib çıxmışdı bizə ki, artıq kömək eləmək mümkün deyildi, təəssüf ki. Qeyd edək ki, hadisə barədə xəstənin yaxınları danışmaq istəmədilər. Hazırda faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır.